Əziz YouTube səhifəmin izləyiciləri, hər birinizi salamlayıram. Mən Elnar Zərbaliyev, saç ustası, sizə mühüm bir maska haqqında məlumat verəcəm. Xardal tozu öz saçımda sizin üçün sınavdan keçirəcəm. Baxıb öyrənəcəksiniz. Başlayaq. All we'll ever trust, yeah. No, I don't wanna waste what's left. Bu maskadan istifadə etsəniz, saçınız qısa tez bir zamanda uzanacaq və tökülməyin qarşısını alacaq. Çox maraqlı bir maskadır, yəni diqqətiniz bizdə olsun. Gördüyünüz kimi artıq prosesə başlayırıq. Diqqətiniz bizdə olsun. Və mən indi su ilə xardal tozunu qarışdırıram. Saçın dibinə yeridirsən, 2-3 dəqiqə ərzində masaj edirsən və 10 dəqiqə gözlədikdən sonra saçda qıcıqlanma baş verir, saçın dibi göynəyir və bu da sizin saç köklərini hiss eləməyinizə səbəb olur. Xardal tozu 100 illər öncədən istifadə olunub, çox şeylərdə istifadə ediblər. Biz də bildiyimizə görə saça çox böyük effekti var. Xardal tozunu saçlarımızın diblərinə yaxşı masaj edərək yedirdirik. Xardal tozunu istifadə etdikdən sonra, saçdan kökünə yedirdikdən sonra saçda göynəmə baş verir. Saç başlayır yanmağa. Hətta elə bilirsən ki, saçına biber vurmuşsan, o dərəcədə yanır. Hətta 15 dəqiqə sonra dözməyə də olmur. 7 dəqiqə, 8 dəqiqə, 10 dəqiqə ərzində gözləyin, biraz saçın diblərini yandırsın. Saçın dibində hissiyat yaransın, saç kökünü hiss edə biləsiniz və nəticədə bunu həftədə 2 dəfə, 3 dəfə etməklə 1 ay, 2 ay davamlı şəkildə olsa daha yaxşı olar, daha yaxşı effekt verər. Saçınızı yuyanda mütləq gözünüzü bağlayın, çünki gözünüzü yandıra bilər. İsti sula yumaq olmaz, çünki daha çox yandırar, əziyyət çəkə bilərsiniz. Ona görə də ilıq, qismən soyuq su ilə yusaz daha məqsədə uyğundur. Bəli, artıq saçımız yuyulub hazırdır. Əziz izləyicilər, xardal tozunu istifadə etdikdən sonra uşaqlardan uzaq tutun, uşaqlarınızı qoruyun. Ola bilər saçınız qıcıqlansın, yansın, biraz qorxu hissi keçirəsiniz. Heç də qorxmayın, bu normal bir şeydir. Başınız ağrıyırdısa, əminliklə deyə bilərəm ki, ağrısı kəsəcək. Çox gözəl bir şeydir bu. Biz artıq xardal toz haqqında geniş məlumata sahib olduq. Və inşallah saçımız möhkəm olar, qüvvətli olar, uzun ömürlü olar və sizdən sonda bir xahişim var. Zəhmət olmasa bəyən düyməsini basın, videonu paylaşın, daha çox adam görsün, daha çox adam faydalansın və nəticədə siz də yaxşılıq etmiş olacaqsınız. Kanalıma da abunə olun ki, belə videolarla tez-tez qarşılaşasınız. Hələlik özünüzə yaxşı baxın, sağ olun.